Salam aleyküm, mənim adım Şahruh, familiyam Rəcəfov. Mən indi hazır Android 414-cü qrupada okuyurum. Mən 3 ay oldu başlanıma. Mən bir yerə başlaşdan əldin Foundation qrupasını tamamlamam, bir ay okuyamam. İndi mənə etdilər Foundation qrupasını farkını göstərəcək mən. Toys Foundation qrupasını başlam indirib nəyə ötüş? Programmistçilikdən başlaş, toys Foundation qrupasını başlam indirib programmistçilik qana çək bolsanızlar, qiyinlaş, cüdəyəm qiyinlə boladı. Nəstərə qiyin boladı. Nə o deyəndə Foundationda daskanalını həm mərsəni öyrətişədi başından başlayıb kompüterini işlətib işlətiş kərək, kompüterini nələri, lazeykələri, lifehack deyilə məsələn, o şinərsələrindən tutub ta şu neye çapparadılar, algoritma çapparadılar. Bize bir ay okuduk. Bize şu algoritmanın bir kısmını öğrettiler. Daha önce algoritmanın varmadık bize. Şu kompüterin özünü polini öğrettiler. Şimdi bize özlerimizden belirledikten. Şunun balla geldi. Kompüterin umman bilmiyordu onun balla geldiler. Lakin onlara o yılda ben ağzı gelemenden sıra ağzı neye başlayayım? Okup başlamandan o şu program işçilikte çıkıp getemen 6 aydan kim program işçilik olup çıkamanda o yılda. Lakin kompüterinle bilmiyordu durup onu başlaştığım kıyınlarsa. Çünkü hem başta kompüterini başta nöldən başlayıp yaxşıla bölgeniş gerek. Özünü şunun için foundation'dan başlanma timboli hazır 2 ay oldu. 2 ay deyəndə bu toys 15 gün nən örgətədilə başta kompüterin özünü poni örgətib çıxardılar. Kən kan 1 ayda nən örgətədilə özü. Algoritm örgətəsi. Algoritm dim gerek nərsə. Algoritm örgəniş gerek. Algoritm hazır bizə özlərimizə minə başladık. Foundation bir aylıkını bitirip çıkanlarken özlerimiz mecbur algoritmi kitapladan kıdırdık, nereden kıdırdık, ne oluyen oju bir an tarafı ötkenlerinizde algoritmi özlerinizde düm gerek bulabilir mesela. Bir arı bir sizlere mesela algoritmi gerek yeri şundaki sizlere bir av ne bergen vaxtında proyekt üstüne düşecek sizlere mesela proyekt zakas düştü. Proyektini algoritmi bilgi adam sırazı nişetip işleşti, ansat yollarını bilirdi. Dolayısıyla bunun kişkine kişkine arkitektura, mini arkitektura değil de şunu. Yani şunu kişkine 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 yolla bilen hələtib, ad yol bilen çıkarışını örgətədi. Algoritm düm gerek nərsə. Çünkü hem Foundation'da ait kanalını 15 günlən örgəninlə kompüterini çətib işləşi, kompüterini Windləri, nələrini, qarşı Windows'un o fikir etişini mənim üçün örgətmirdilər. Azı gərəkəm yok nərsəni, özləriniz ad dinərsə, onun link aranda. Şu klaviş bilen tez işləşini, score speech IT dedi, aşı nərsələrini örgətədi. Kəyin 15 gündən ki arkayın programmirunun içine düşersinler. Algoritm örgətədi, kod yazışlarını örgətədi, if, else, aslanma gerek nərsələr, məsələn, funksiyaların nərsələr örgənəsinler. Bu nərsələr dəm gerek nərsələr. Bu nərsələrini örgənib durub, kim programmirunun içine düşərsiniz gerek. Bilmin durub, bu nərsələrini doğrudan doğru düşsəniz gerek, dəm kıynalasınlar. Böyle 2 ay, 3 ay ötüb getədi. Məsələn, ucu tayar bov kiyen balla boladı. Əvvəldən ya, kitab okup, nərtib, YouTube'ladan örgənib örgən balla boladı. Onları yetib bilmin kap getirsin. Ne o deyəndə siz o nərsəni düşün işləriniz üçün biz yetinlik nədəni bil işləriniz gerek. Yani, aslan olanı bil işləriniz gerek. Aslan olanı bilmin durub bu nərsələ dün qiyin olabilir.